Aramsız yağan yağış rayonda torpaq sürüşməsinə gətirib çıxarıb. Dağdan sürüşən torpaq qatı nəticəsində Astara rayonunun Lomin kənd sakininə məxsus evə ziyan dəyib. 2 metrə yaxın torpaq qatı əsasən evin arxa hissəsini və həyətyanı sahəsini əhatə edib. Sürüşüb, qazalı vaziyyata düşüb, gecələr burada qala bilmirəm, qohumlarda qalıram, qohumlarda da nə qədər qalaram. Günorta vaxtı idi, evdə oturmuşdum, bir də gördüm, səs oldu, çıxdım, gördüm, bu ki gəlib, nə qədər də doludan gəlib. Gəlir, qışqırdım, buna zəng elə, ona zəng elə, sağ olsun qohumlar, qonşular çatdılar. Bundan sonra da belə bir vəziyyətə, mən inanıram ki, belə bir vəziyyətə bundan sonra yaşaya bilsin. Aidiyyatı qurumlara xoş edirəm ki, buna təcili bir yardım lazım. Aramsız yağış nəticəsində kənd ərazisindən keçən çay daşaraq piyada körpüsünü də uçurub. Vətəndaşlarla birlikdə hadisə yerinə gedib çatdıq. Məlum oldu ki, evin arxa tərəfindən sürüşüb gələn torpaq qatı həm evin arxa tərəfini, həm də həyətini əhatə etmişdir. Əlbəttə, dərhal ailəni atasının evinə təxliyə etdik. Ondan sonra isə vətəndaşlarla birlikdə həyətlərdə müəyyən işləri də gördük. İnşallah yaxın vaxtlarda, yəni hal-hazırda çayda su bolluğu çoxdur. Texnikaların çaydan keçməsinə heç bir şərait yoxdur. Texnikaları keçəndən sonra qısa bir vaxtda evin arxa tərəfini, həyətini təmizləyəcəyik və oradan uçan piyada körpünü də yer verə biləcəyik inşallah. İlqar Mustafayev, Elgiz Abdurrahmanov, Dünya TV.